Ütünüzün altını təmizləməyin ən asan yolu. Əlavə heç bir təmizləyici məhsul almağa ehtiyac yoxdur. Qızdırma üçün olan parasetamol tabletkasını qayçın arasına qoydum, təmizlədim. Daha sonra dəsmalın üzərinə sürtdüm, oldu tərtəmiz. Belə maraqlı paylaşımlar üçün səhifəmə takib atıb yorum yazmağı unutmayın ki, videolar yenə də qarşınıza çıxsın. Onu da qeyd edeyim ki, xanımlar, mən həm 3 uşaq anasıyam, həm 2 mərtəbə evin təmizliyinə baxıram, həm də ondan əlavə onlayn biznesdə çalışıb pul qazanıram. 3 uşağın işi, evin işləri, ütü, yəni burada mən ütü vururdum, 1 ton ütü vururdum. Ütünü vura-vura bu videonu çəkmişəm. Çünki ətrafdan da görərsiniz həm paltarları, həm uşağın yerdə uzanmağını, yəni hər kəs kimi mənim də işlərim var. Buna baxmayaraq mən öz onlayn biznesimə də vaxt ayırıram ki, uşaqlarımın tələbatlarını ödəyə bilim. Bu sayədə evimizin tikilməyinə kömək etmişəm, ondan əlavə mebellərimizi almışıq, yəni hər tərəfli istədiyim maddi azadlığa çatmışam, şükürlər olsun. Siz də mənimlə birlikdə gəlin qazanaq, sizə garanti verirəm ki, çox gözəl şəkildə siz də pullar qazana bilərsiniz. Ətraflı məlumat üçün yalnız mənim özümə yazın, mən sizə məlumatlar verəcəm. Nömrə qeyd edəcəm, nömrə yazarsınız.